Hər vaxtınız xeyirli olsun, dəyərli vətənlər, dəyərli Azərbaycanlılar. Yaxın oturun. Möhtəşəm şok bir olay. Hər kəs bu tipli videoların daha çox izləmək istəyirsə, izlənilməsini istəyirsə, məhz kanala abunə olun, bəyənin və paylaşın. Mən araşdırmacı jurnalist, siyasi blogger Süleyman Süleymanlı. Bugün sizlərə bir bağ evində baş verən bir hadisədən, cərəyan edən bir hadisədən danışacağım. Deməli belə, İlham Əliyevə kim şillə vurdu? Bəli, məhz İlham Əliyevin, belə deyək də, son bu Laçına, Kəlbəcərə səfərindən öncə bir yığıncaq olur. Və təbii ki, yığıncaq İlham Əliyevin bu Bakı kəndlərində yerləşən bu şüvələn zonasındakı böyük iqamətgahlarının birində baş verir. Deməli, proses necə cərəyan edir, necə olur? Yaxın oturun, hər şeyi sivil formada anlatacağım sizə, faktlarla, sübutlarla. Deməli belə, Azərbaycan Respublikasının bugünkü prezidenti İlham Əliyev və öz həyat yoldaşı Mehriban Əliyevanı başına, ailəsini təbii ki başına toplayaraq, ailəyə yaxın olan hər kəsi da çağırır, dəvət edir. Bu məclisdə çox insan olur. Məsəl üçün, Fəxriyə Xələfova, Elçin Quliyev, DSX rəisi, Cavid Qurbanov, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti və onun bugünkü həyat yoldaşı Leyla Qasımova və buna yaxın olan, yəni ailəyə yaxın olan bir neçə insanlar otururlar, yeyirlər, içirlər, hər şey ala gedir və məclisin ortasında hər zaman olduğu kimi nəinki ölkəni, ailəsini idarə edə bilməyən İlham Əliyev özünü idarə edə bilmir. İdarə etməni itirən İlham Əliyev Leyla Qasımovanı, Mehriban Əliyevanın bibisi qızını başlayır, öz yanında otuzdurur və fürsətdən istifadə edir, başlayır onu əlli ilə əlləşdirməyə. Mədəni deyə hər kəs izləsin videonu. Və bunu görən, yəni müəyyən bir müddətdə kənara çəkilərək ölkə prezidenti rəhbərinin yanında siqaret çəkməyən, kənara çəkilən Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov siqareti yarımçıq bıraxır və görür ki, onun bugünkü həyat yoldaşı Leyla Qasımovanı ölkənin prezidenti İlham Əliyev əlləşdirir, belə deyək, el dilində, loru dildə. Və dərhal özünü yetirərək İlham Əliyevə çəmkirir, sən neyinirsən, nə iş görsən deyərək İlham Əliyevə bir şillə vurur. Bəli, bu baş verir. Çox təəssüf ki, ölkənin rəhbərinə, ölkədə ən böyük insan olan bir şəxsə, bəli, yenə deyirəm təəssüflər olsun ki, hansısa bir balaca cilz bir məmur şillə vurur. Onu zamanında ailənin içinə soxan Mehriban Əliyeva Cavid Qurbanova dərhal qışqırır. Deyir ki, sən nə iş görürsən, sən nə inirsən? İlham Əliyev ölkənin prezidentidir, başın qaçıb sənin. Cavid Qurbanov İlham Əliyevə şillə vurmağına baxmayaraq, onun xanımı vitse prezident Mehriban Əliyevaya heç nə deyə bilmir, başını aşağı salır. Üzr istəyir, amma iş işdən keçir. Kənara çəkilən ölkə rəhbərləri, çünki biri prezident, biri vitse prezident, öz aralarında söhbət edirlər və dərhal Cavid Qurbanovun əmri qərarı verilir. Belə ki, Cavid Qurbanov vəzifədən getmək əmri qərarı verilir və aldığım məlumatlara, təbii ki, bunlar hamısı mənə güvəndiyim insanlar tərəfindən, güvəndiyim dairələr tərəfindən gələn məlumatdır. Və hətta məlumatda qeyd edilir ki, Cavid Qurbanov oktyabr-noyabr aylarında vəzifəsindən gedəcək. Zaten Cavid Qurbanovun dəmir yollarında heç bir səlahiyyəti qalmayıb, hər şeyi alıblar. Mikail Cabbarov bilirsiniz, sokardan tutmuş ölkədə bütün hər bir şeyə sahibdir, yiyələnibdir. Və Cavid Qurbanovu Mehriban Əliyeva tənbihləyir, deyirsən, gişsən, dəlisən, başın qaçıb, naharsan, neyinirsən, ay qardaş? Cavid Qurbanov Mehriban Əliyevanın qadrı və onun bibisi qızını həyat yoldaşı olduğuna görə başına aşağı salır. Suyu süzülə-süzülə dərhal məclisdən uzaqlaşır. Amma çox gec onun əmri verilir. Cavid Qurbanov
vəzifədən gedəcək. Amma görün məmur necə harınlayıbsa, ölkədə görün, belə deyək də, hansı vicdansızlıqlar baş verirsə və özbaşınalıqlar baş verirsə, verir ki, məmurlar ölkənin rəhbərinə, istər Ali Boş komandanı, istərsə də ölkənin rəhbərinə artıq əl qaldırırlar, şillə vururlar, İlham Əliyev, yıxıl öl, yerə gir. Ki, bir Kəlbəcərin hansısa bir qoduğu sənə bir şillə vurdu. Mən sənə bunu o tərəfə demirəm. Bu misalı da niyə Kəlbəcər olaraq çəkdim? Kəlbəcərlər başa düşdü. Eşq olsun Azərbaycana, yaşasın Kəlbəcərlər. Sağ olun.